بسم الله الرحمن الرحيم. اللهم حبب إلي فيه الإحسان وكره إلي فيه الفسوق والعصيان وحرم علي فيه السخط والنيران بعونك يا غياث المستغيثين. Bağışlayan ve mehriban Allah'ın adıyla. İlahi, bugün məni yaxşı əməllərə rəğbətləndir. Məndə günah və əxlaqsızlığa qarşı nifrət oyat. Mənə qəzəb və cəhənnəm ateşini haram eylə. Yardımını and verirəm, ey fəryad edənlərin dadına çatan.